O kimdir? Necə yəni şimdi, bazar qovunda, nə? Erməni sütünüyə verməliyək əhmət. Allah, yer bunu niyə vermirsən? İdin axı, tuvaylanı yupa, nə qarnı qaldırmış? Çıxa qarnıqa çoxacaq. Oxa keçdik də. Ağzına çoxum, sən sabahdan çatırsan, mən nə çatırsan? Bu yer pulunu ver, nə? Mənim gelimi qaynatmaq yer. Praskovaya deyirəm, gələr. Bax, bunu yiyin. Yaxşı, başa düşdüm. Yer. Gələcəm hələ, deyən. Ağzına sütüyün. Kəsə, üstüm qanım qaraldı.